Akşam saat 9'a kadar ben burada kalırım evde. 9'un yarısında, 9'a 20 dakika kalmış buradan çıkıp çöreği alırım. Bir de gelip görüyorum ki ben o ışığı yandırmışam. Benim yataşım çok güzeldi. O ışığı yandırmışam. Mesela şeyin uttaki ışığını söndürmüşe. Gelem ki o yandırılıp bu söndürülüp. 65 yaşlı Musa Heydərov odla su arasında qalıb. Evdən çıxa bilməməsinə səbəb özünün də dediyi kimi 123 salı mənzil kommunal istismar sahəsinin rəisi Əbülfəz İsmailov və qapı qonşusu, həm də ev dəllalı kimi fəaliyyət göstərən Həsənağa Hacıyevdir. Onun sözlərinə görə adları çəkilən şəxslər evinə göz dikib. Onlar mənzili özəlləşdirib satışa çıxarmaq niyyətindədir. Elə buna görə də Musa kişi evdə olmayanda həmin şəxslərin evinə daxil olduğunu iddia edir. Qapı qonşu maklerdir. Həsən müəllimin adı, familiyasını bilmirəm. Biz o vaxtdan ilə burada yaşamışıq. O da 4-cü blokda aşağıda lap 1-ci mərtəbədə yaşayırdı. Burada sonra bizim qonşumuzun evini satdırdı. 6-cı mərtəbədə bir qadın olurdu burada. Əri Moskvaya atıb getmişdi. Onun evini satdırdı, qızını gətirdi, yerləşdirdi ora. İndi demək olar ki, onun öz evi aşağıdakı 1-ci mərtəbə qərargaha dönüb, məhkəmədən də gəlirlər cürbəcür adamlardan. Məsələni aydınlaşdırmaq üçün ev dəllalı Həsənağa Hacıyevlə görüşdük. Müsahibim deyilənləri şər böhtan adlandırdı. Evi qapısını açmaq, evə müdaxilə eləmək, ev sahibi olmadan bu cinayətdir də. Elədirsə, çox xahiş edirəm, qoy polisə müraciət eləsin. Polis orqanları gəlsin, araşdırsın, görüm, doğrudan da mı onun qapısı açılır, kimsə açır? Elə şey mi olar? Bu tamamilə heç inanılmayan bir söhbətdir. Yəni bu məqsədə uyğun olmayan şeydir. Mənim nə yaşıma yaraşmır, heç o tərəfə dönüm, baxım. Daha sonra qonşular üz-üzə gəldilər. Sənin özün, qızın və bir də o kiçik nəvəni qoşmuşsan. O böyük nəvən yox, o yaxşı uşaqdır. Kiçik nəvəni də qoşmuşsan. Onlar qapıya açar salırlar. Mən gəlib dəfələrlə baxmışam, hə, qoyduğum nişan pozulub, yoxdur. İçəri giriblər, başqa cür olubdur. Amma, bəli, evin içində. Eşit, açıb baxmış evə. Çox güzel, nə olar? Onda araşdırar da hər şey. Bu məsələni bir halda ki belədir, mən bu məsələni qlobalaşdıracaq, məhkəməyə müraciət edəcəm. 123 salı mənzil kommunal istismar sahəsinin rəisi Əbülfəz İsmailovla əlaqə saxladıq. O da deyilənləri təqzib etdi. Elə bir şey ola bilər ki, kimisə evin hasarı məndə ola bilər. Yəni, mən kimisə evinə xəbərsiz gedə bilərəm. Elə bir şey, yəni bu dünyada var. İndi nəvə nəticəsi olmayan Musa kişiyə qalır, onu narahat edən bu məsələni hüquq müstəvisində həll etmək. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər.